Şəhlə xanım, mən Nazim bəylə o istiqamətdə həmrəyəm ki, Putin indiki düzdür, müharibə başlayandan bir həftə sonra elə başladı nüvvə silahı ilə hədələməyə. Yəni, amma o istiqamətdə ki, əgər Rusiyanın ərazisinə daxil olarsa və Rusiyanın ciddi təhlükə yaranarsa. O özü də bilir ki, bu Kursk məsələsində yenə deyirəm, buna çox mənfi təsir edir Rusiyanın imicinə də, onun şəxsi imicinə də, amma nüvə silahından istifadə etmək üçün özü də xüsusilə də taktiki nüvə silahından, yəni geniş şəkildə olanlardan yox, taktiki nüvə silahından istifadə edərsə əks cavablar da ala bilər. Yəni yeri gəlmişkən NATO qüvvələri də dedi ki, əgər bilsin ki, təkcə nüvə silahı Rusiyada deyil, biz yeri gələndə biz də istifadə edə bilərik. Mən inanmıram. Mən yəni Nazim bəylə həmrəyəm ki, nüvə silahına çatmayacaqdı. Yeri gəlmişkən bir sualınıza da cavab verim ki, Lukaşenko ilə bağlı. Lukaşenko da hələ müharibənin əvvəlində o Lord Palmerston'un sözünü özü xatırlatdı. Dedi ki, bizim daimi dostumuz, daimi düşmənimiz yoxdur bizim ölkənin. Daimi maraqlarımız var. O özü də bilir ki, Belarus hücum eləsə oradan Ukraynaya, Ukraynanın cavabı təkcə Ukraynanın cavabı olmayacaqdı. Artıq Rusiyanın ərazisi olmadığına görə Belarusa mümkündür ki, Qərbin hətta canlı qüvvələri belə, polyaklar belə kömək eləsin, misal üçün Porşa qüvvələri. Yəni artıq Rusiya ərazisi olmayacaq. Orada o rezonansı verməyəcək. Yəni ki, Rusiyaya qarşı o olmazdı bu, biraz gözləyək, biraz məsələ ehtiyat elə. Artıq o Belarusda o ehtiyatlıq görsənməyəcək. Ona görə də mən inanmıram ki, Lukaşenko da nə qədər Putin ona təzyiq eləsə də, oradan istifadə etməyə, hətta Rus qoşunlarının oradan istifadəsinə imkan verməyəcəkdir. Yenə deyirəm, burada Rusiyanın növbəti addımları ibarət olar. Bugünkü iclasda Putinin dediyi kimi, biz öz ərazilərimizdən təmizləyəcəyik. Bunun üçün şir versin bir həftədən çoxdur, bunu eləyə bilmirlər hələ. Görünür, Ukrayna ordusu təkcə mövqələri tutanda o lojistika məsələlərində çox ciddi şəkildə həyata keçirdibdir və o təminat məsələsini elə əll eləyir ki, o belə deyək ki, çatdıra bilmir. Rusiya kifayət dərəcədə orada istifadə eləyə bilmir. Burada həm dronlar, pilotsuz uçuş aparatları, eyni zamanda hava hücumundan müdafiə sistemləri çox zamanında istifadə olunur deyin ki, yəni ki, Rusiya bir o qədər də belə də ki, öz ərazi tezliklə təmizləyə bilmir. Proses hələ ki, davam eləyəcəkdir. Nə qədər güc tətbiq eləsə də, bir müddət çəkəcəkdir bu. Yəni ki, o gücün də tətbiq etməsi, Nazim bəyin dediyi kimi, uzaq şərqdən və yaxud da Sibirdən qüvvələrin gətirilməsi, boşalması və yaxud da yenidən səfərbərlik elan etməsi bu uzun bir zaman apara biləcək bir vaxt olacaqdır. Ona görə də tezliklə hər hansı bir irəliləyiş ola bilər, amma mən inanmıram ki, belə də bu tezliklə yaxın günlərə tutaq ki, Kursk'ın o 12 kilometr dərinliyə, 40 kilometr eninə, Sırskın dediyi kimi 1000 kvadrat kilometr ərazini birdən-birə təmizləmək Rusiyanın gücündə deyil.